Salamlar dostlara hər kəs. Vay, səhv getdi sənə. Salamlar hər kəsə dostlar. Malik usta, necəsən? Nə oldu, maşınımızın problemi zadı yoxdur? Sabahın xeyir, balıqçı. Yox qaqam, yox, maşında problemi zadı yox. Gül kimi deyəs. Sən dediyin kimi, yəni rəngin göy elətdirdim. Çıraq, ay çıraq. Bu uşaq ara getdi. Bir dənə özümə çıraq tutmuşam qardaş. Uşağı bir yerdə tapa bilmirəm. Gəldim usta, gəldim. Siz üçün çay dəmləmişəm də belə qəşəng. Gəlin için. Çay qoydum bura usta, nuş eləyərsiz. Oho, kimdir? Təzə iş tutmuşsan deyəsən özünə. Qaqa, bu çıraqdır, çıraq. Adı təzə çıraqdır, yeni xarakterimizdir dostlar. Balaca uşağımızdır. Gördüm, yəni işi gücü yoxdur, biraz kasıb adamdır. Dedim gəl işlə mənim yanımda. Köməklik eləyir mənə. Bilirsən də yəni əvvəlki bizim işçimiz balıqçı uşaqla yarışçı uşaq idi. Yarışçı uşaq yoxa çıxdı. Qardaş, xəbərimiz yoxdur. Balıqçı da indi hal-hazırda bizlə eyni vəziyyətdə işləyir. Yerdə qaldı bir dənə bizim babamız. Eşitdiyimə görə gəlmişdi Bakıya, hə? Görməmisən onu sən? Qaqa, elə bu maşını o verdi də mənə. Rusiyadan bir dənə kişi qəşəng 06 gətirib dağ kimi. Dedi sənə hədiyyə eləyirəm. Mən də dedim, dayı, çox sağ ol, Allah razı olsun səndən. Mən də elə kolleksiya yığıram, Vaz kolleksiyası. Vaz 2107 var, gold rəngdə, göy rəngində 06 yığdıq. Hazırdır, indi çürdəcə yaşağı. Usta, arxasında nəyi çıxartdıq ki, bu aşağı yensin? Qaqa, bunun arxasındakı pirjunu sökmüşəm. Yəni sənin dediyin ideal vəziyyətdə arxası pasatka olsun deyə. Qaba üzü də yuxarı. Bir də ki, iki barmağıza üst barmaq qaldırdım qabağını. Prosta, yəni görsən oyan bayan oldu, xəbər eləyə təzədən düzəldim yerinə. Polis da saxlayıb eləyər. Narahat olmayı. Hazırdır da maşın, ki aşağı indirə bilərsən. Hazırdır. Çıraq, gəl qaqa biz bir dənə çay çay çıraq bir dənə maşını çıxartsın çölə, saxlasın burada. Davay çıraq, get maşını sal aşağı, ver bir damcı qabağı. Oldu usta, oldu. Gedirəm. Deyə çay qoymuşam ora, konfet də var. Konfet nə içərsiz? Sağ ol bala, sağ ol. Bir də ki, Malik usta, göstər görüm nə maşınlar alacağıq. Bizim nə maşınlarımız var. Bir-bir hamısını göstər. Görək indi hansı proyekti yığaq, nə yığaq. İndi babat yəni pul qazanmalıyıq burdan. Düzə obyektlər özü üçün işləyir. Yəni ən azından maşının da işinə girmək lazımdır. Sonra bir dənə Kamazdan zaddan alarıq lazım olanda. Yük-müş tapararsan yaxınlardan. Böyük bir şirkət qurmaq planlaşdırıram. Nəsə bir dənə görək bunu salım aşağı. İndiyə qədər dostlar maşın sürməmişəm. Ustaya dedim ki, maşın sürmüşəm. Onu basaq salaq aşağı. Oturaq maşınımızın içində. Belə, yaxşıdır. Ya əslində sürməyə o qədər də siz deyən çox da yaxşı bilmirəm. Amma normalda məncə bilərəm də. Çünki oxumuşam kitabda. Skorsu 1-ə keçirdəndə sonra muftanla qazı yavaşca buraxanda gedir. Amma qabağımızda maşın var. Vurma ehtimalım da var. Nətər eləyəcəm indi onu. Belə döndərəkdi onu da. Belə döndərək bəlkə nəsə olar. Otlayaq maşınımızı. Hoppa, otlandı. Işığımızı yandıraq. Gözü görün bu döndərən. Hə, baba döndü. Yavaş-yavaş qazı bas. Getdik. Sür. Birinci skorsa qəşəng. Xırda. Bas, o qabağımı da görməyim. Nə qədər qara plyonka vurublar buna. Yavaşca qaldırdıq. Döndər. Yox, sürməyi bilirmişəm mən. Sürməyi bilirmişəm. Döndərdik. Hoppa. Saxla burada. Çıraq, balaca, ged orada su var, krant var. Maşının gör ləkəsiz zadı varsa, tərtəmiz yunan, yüngülvari, məndə dərman var, maşının üstünə vursan parıldayan. Ondan da vur maşının üstünə qəşəng parıla, diskin təkərin zadın hamısını normal şəkildə həll elə, 5-10 dəqiqə çağıracan maşını gətirərsən. Yaxşı. Gedəyim onda maşını yox. Suyumuz deyəsən qabaqda gəlir. At birinci skorsa xırda sürmək lazımdır bunu. Aha, krantın yanına verim. Deyəm. Saxla burada, saxla. Birinci maşınımıza sürdük dostlar, birinci maşınımızı söndür. Maşın əslində tərtəmizdir. Prusun nə bilim, harasın yum ki bunun. Xırda para toz torpaq var, üstünü zanı sileyim. Bizim burada vedrəmiz olmalıdır, vedrəni götürüm. Hə dostlar. Deməli, gətirdik vedrəmizi, sonra bu üstünün zadın əlim çatmayan yerlərə, amma su yox, bu cızar ya bunu. Bu təkərin zadın şot qalayaram bununla. Burada da xüsusi dərmanlarımız var ki, maşının üstünə zadına vuracaq parlofkadan sonra. Parlofkadan çıxıb kraska zad vermişik. Usta hamısını edib, mən də kömək edirəm, indi baxıram görüm nə işləri var, yavaş-yavaş özüm həll eləyəcəm. Özü usta dedi ki, bunun təkərin hamısının havasını azal, qoy yaxşı enli görünsün təkər. Bilmədim, bütün təkərlərin havasını azaltdım, belə bomboş qaldı maşının havası. Neyse, bir dənə vedrəni tez bazar bunun yuyaq hər tərəfini 06-mızın. Mən eşitdiyimə görə bu balıqçı rəis çox varlı adamdır. Onun çoxlu nə bilim maşınları zadı var. Deyir qızıl rəngdə bir dənə 07-si də var. Qızıldan da təmiz. Onu da inşallah görərik. Bunu yaxşı yum ki bəlkə mənə 5-10 manat pul verər əlavə. Silsil təmizə hər tərəfin təmizə. Balıqçı. Bu maşın da hazırdır GMC. İndi bunu kimə satacağıq qaqa? İndi bunu nağaracağıq, nəyəcəyik? Bir dənə mənə də məlumat ver. Deməli
Bizim bir tane varlı iş adamımız var. Mən özüm bilirsən də maşınım yığılırdı. Uber taksi maşınımdı. Taksi deyəndə yəni mənim müştərilərimiz adımı aparıb gətirməyə. İndi bəzilərinin maşını var, bəzilərinin maşını yoxdur. Birinci maşın olacaq. Bunun indi birinci maşındır. Göndərmişəm maşını ki, getsin, götürsün o həmin müştərini gəlsin bizim yanımıza. Yəni məncə normal yığmısan da vurğu zad da bilinmir. Olsa sən deyən çox da böyük vurğu yox idi mən şəkildə görəndə. Biraz yüngülvari kraq kapotu zada əzilmişdi. Biraz da bufer mufer. Motorxanasında isə problem olmayıb. Yox balıqca, nə problem olacaq? Gülkün maşındır. Canavar kimidir. Yəni lazım olsa biz də sürə bilərik bunu. Yəni satan məsən qalsın qarajda satarıq bunu. Qəşəng maşındır, lazım olar bizə. Baxarıq da indi. Hardasa 130-140 min manat demiş, hə? Yəni bahalı maşındır həqiqətən də. Görüm indi nə olacaq. Sənsən yavaş-yavaş maşını çıxardı ora. Gələcək bizim həmin adam. Gəlsin bir dənə maşınına baxsın, hələ yerindəcə aformatsat həll eləyək. Başını bağlayaq burada. Sənət sünnətlərinin var. Hamısı onsa komputerimiz adımız burdadır. Peçatlarını zadın vuraq. Sən sağ, mən salamat. Bir hardasa 6 ay garanti verək təxmini. Maşında, motorunda, nə bilim, xırda xuruş problemimiz adı olarsa özümüz pul səhəl eləyək. 130 min daha az pul deyil. Hə, yaxşısı odur, düz deyirsən, yaxşısı odur. Nəsə, mən çıxardım onda bunu yuxarıya. Bu su arxa-arxaya verməliyəm. Müşk maşının qabağı görünməlidir də orada. Bala maşını yaxşı yu, ha, tərtəmiz. Bir dənə eləşə qalmasın onda. Döndər, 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 döndər. Gözə. Biraz qabaq ver. O, bir damcı qazı basan kimi maşın yerindən götürülür hep birbaşa. Ver, ver, ver. Bunu pis yerə qoymuşam deyəsən. Çox pis yerə qoymuşam. Ensizdir. Yaxşıdır. Saxla, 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 saxla. Biraz verdim belə. Hoppa. Söndürdüyüm motoru qaldırırıq buradan. Su balıqçı, sən gəl özün də bax. Yəni ən azından anlayışın olsun da. Düzdür, sənin anlayışın var. Yenə də yəni baxma. Bizim mən neçə ildir bu işlə məşğulamsa, sən də indi təzəlicə başlamısan bu işləri görməyə. Gəl ən azından yəni sən qırağda bucaqda nəsə maşın zad görsən, yəni anlayışın olsun. Gəl bax maşının altına. Gəldim qoqa, gəldim. Düzdür, o qədər mənim çox yəni ehtiyacım yoxdur, siz varsınız da. Prosta yenə də baxaq da. Maşınımızın altında ayaq buraxan zat yeri yoxdur. Ən birinci ona baxmaq lazımdır. Yəni mən bildiyim qədər təcrübəm. Sonra naklatkalardır, baxılmalıdır. Gündəlik çünki sürüşdə ən çox istifadə olunan bir şeydir. Qabaq arxa naklatkalar. Sonra katalizatora baxmaq lazımdır məncə. Sonra yağına, suyuna indi altına girəndə ona ehtiyac yoxdur məncə. Üstünə kapotunu açanda ona baxmaq lazımdır. Təkərinə arxadan baxırsan hər tərəfinə. Rad təkərin ki, yəni üstünə çatı olar, bir şey olar, problem olar. Məndə bir dəfə başıma gəlib. Təkərin çatına baxırsan, maşını görsən tərpənmir. Çünki rütsnoydadır. Rütsnoydan buraxdın. Rütsnoyda olanda maşın təkəri tərpənmir. Arxa təkər tərpənməz olur. So, dörd tərəfinə də baxandan sonra hazır. Əsas yəni yağ axıdan yeri yoxdursa maşın məncə yəni gül kimidir. Tərtəmiz. Pası çürüyü yoxdursa, yəni al. Düz dedim usta. Normal bir yəni belə deyim də alıcı kimi baxsan budur. Yəni mən qədər dərinliyinə baxsan indi bəzi xırda xuruş problemlər var. Amortizasiyasında olsun, nə bilim, biraz diski yiyilib, tormuz verən yeri yiyilib, onlar çıxıb təmizlənməlidir. Sonra altında yüngülvarı xırda-xırda, yəni çıqqılı paslar var, onları təmizləmək lazımdır. O da görünməyən yerdədir, mən görürəm onun spisaniyi. Yəni sən dediyin qədər normaldır, pis deyil. Yəni düzdür, 2-3 ay qalıb suyun içində biraz yəni yüngülvarı pas atmaq istəyib, onları da həll elətdirəcəm. Pas atıcı zadı indi gətirmişəm özümdən. Buradadır, sifarişlə gətirmişdim 3-4 dənə, 5 dənə. Vurun bunları o gəlinə qədər həll eləyim. Baba, mən də içəridə yəni biraz sənət sünət işlərim var. Onları həll eləyim. Uşaq maşınımızı yuyur. Hə, orada təmizləyir. Aha, rəis çıxdı. Salam əleyküm. Məni balıqçı rəis göndərib maşınımızla. Dedi sizə maşın çatmalıdı. Həmin maşını da göstərmək üçün bizim servisə yaxınlaşın dedi. Yəqin xəbəriniz var. Salam qardaş, salam. Hə, xəbərim var, xəbərim var bala. Yaxşı eləmişsən. Aç görüm qapını. Buyurun rəis, buyurun. Qapını açım, oturun əyləşin. Maşın da istidir, qəşəngdir. Arxa oturacaq qızdırıcıya qədər yəni yandırmışıq. Hə, lap yaxşı. Bu kim maşındır belə bala? Uberin bu qədər komfortlu maşını var ki, mən bilən. Toyota Camry. Qəşəksiz. Bala, bir də mənə bax, bu balası rəis. Dən mənə yüngül var, sör-söhbət gəlib çatıb ki, mənə qırıq maşın verəcək. Sən o həmin maşını görmüsən, yoxsa yox? Məlim, ümumiyyətlə mən elə şeylərlə maraqlanmıram. Təzə girmişəm işə, sürücüyəm. Yəni mənə dedilər ki, get filan yerdən adam götür, filan yerə də maşından gətir. Mənim ondan başqa, yəni bir kəlmə belə biləcəyim və yaxud da danışa biləcəyim bir söz yoxdur. Yalan deyərəm sizə. Maşını da görməmişəm, bilmirəm. Hə, fırıldaqçılıqla məşğul olurlar. İndi gedəcəm onların dərslərini verəcəm ki, indi onlar mənə qırıq maşını satacaqlar da. Görüm orada deyəcəklər yoxsa yox. Həm də çaşıb zəng gəlib məsəl mesajdan zaddan atarsan ha. Ağıllı ol biraz. Özün də görsən də mə harda işləyirəm. Nə boyda obyektim var. Davay, sür getdi ora. Deməli bir dənə kepqalı qaqaş mənə gəldi göstərdi ki, sən maşını falan yerdən yəni vuruq vəziyyətə gətiriblər, təmir eləyib sənə satacaqlar baha qiymətdən. Dedim ömür boyu elə bir şey ola bilməz ki,
mənə bulaq qırıq maşını satsınlar, başa düşsən? Mən Boboyda, yəni obyektin, Boboyda nə bilim, şirkətin sahibiyəm. Davay bala, otur, otur getdik. Deyəsən qırğın çıxacaq, qaqa, qırğın. Nəsə problem olub, yandır maşını. JBL səs sistemi zat da var ya maşında, canın yanmasın sənin. Getdik, at deyə. Rəis, isti soyuq olsa deyərsiz, burada klimat kontrol var, hamısını qoşub rahat şəkildə isti soyuq falan eləmək olar. Getdik. Dostlar, bu da yeni yığdığım müştərilər üçün Toyota Camry-mizdir. V6 motorla disklərimiz də Azərbaycanda satılan disklərdən 2 kruş şüterlə, yəni normal vəziyyətdə yığılmış. Qabağın buferin falan yəni dəyişdirmişik. Qabaq işıqların LED olaraq, həm də lupa olaraq qoydurublar. Əslində belə deyir, stok belə gəlmir. Bunlar da sırf müştəriləri, yəni mən gedib gətirirəm, oradan da aparıram müştərilərimizi bizim maşınımızın qarajına qədər. Yəni maşınımızın satışını həyata keçirdirik də. Müştəri məmnuniyyəti yaxşı olsun deyə, müştərilərimiz yaxşı olsun deyə. Yəni heç bir yerdə elə bir şey yoxdur ki, həmin satış yerinə müştərini maşınla aparırsan, oran maşın satırsan, öz maşından qaytarsan arxaya. Getdik. ABS, ESP, hər bir şeydə yəni varımız maşında. Bir dənə də Zloy sürüşümüzü eləyək burdan. 4 çəkərdir dostlar bu. ABS-i söndürək qaqa. Biz belə sürmürük. Bizim normal sürüşümüz var. Yüngülvari 2 çəkərə də emilliliyi var dostlar bunun. Yəni nəsə eləmək olar. Elə bir ki, biraz yəni iştəkərə meyilliyi var. Qəşəng. Tormuzumuz falan da yerində tutur. Müəllim, sizi gətirdim, çıxartdım kirayə qarajın ofisinə, kirayə qarajın əsl baş ofisinə. Hal-hazırda balıqçı rəisi sizi gözləyir burada. Yavaş-yavaş salaq içəri. Çatdıq demək olar ki. Gətirək, saxlayaq. Hoppa. Düz ofisin qabağında. Saxla. Buyurun, düşə bilərsiniz müəllim. Sağ ol, bala, sağ ol, sağ ol. Bizim maşınımız da budur. Nədə, heç kim yoxdur ki burada. Balıqçı rəis, aralardasan. Aha, gəldi deyəsən. Gəldim, qaqam, gəldim, gəldim. Nə tərsən, nə var, nə yox? Kişi, salamatçılıqdır. Dediyim maşını gətirmişəm. Sənin üçün də hələ yuxarı zadı qaldırdım. Yəni, bax, normal şəkildə. Yəni, sənin mənfilərin, əksiklərin, müsbətlərin deyəcəm. Qiymətini deyəcəm, normal olsa götürərsən. Normal olmasa da özüm sürəcəm. Yəni, bahalı maşınlardan biridir. Balıqçı rəis, mən sənə ümumiyyətlə dedim ki, mən üçün xüsusi olaraq, yəni vuruqsuz maşın gətir. Mənə bir nəfər şapkalı qaqaş yaxınlaşdı, gəldi dedi ki, sən üçün bir dənə vuruq maşın göndərirlər, özü də videosunu da göndərirlər. Bu maşın ağappaq rəngli idi. Yəqin ki, kraska zad vurmusunuz, qaraltmısınız, buferin zadını dəyişmisiniz. Qabağı maşının cırıq-cırıq olmuş. Mən sizə demişdim axı, ya keçişsə, mən sizə tapşırıq vermişəm, söz tapşırmışam ki, mənə bir dənə normal maşın gətirin. Siz orada-burada tərifləyirlər ki, falan adamdır, falan hörmətli insandır. Mən sizdən belə gözləməzdim. Açıq yəni gəlmişəm bura bu ürək sözlərimi deməyə, mən sizin daimi müştəriniz olacaqdım, nə qədər maşın olacaqdım sizdən. Ay kişi, bir dəqiqə saxla görüm, kimlə danışsan sən? Balıqçı rəis var ya qabağında. Sən ümumiyyətlə kim göstərə bu videonu, mənə göstər görüm. Tanıyırsan həmin adamı. Maşının ümumiyyətlə sənə birinci yəni mənada deyəcəkdim ki, maşın vuruq olub qabağından, xırda, buferi zad dağılıb. Maşının bir qram belə problemi yoxdur. Sənin üçün burada külkün maşın gətirmişəm, sən gedib orada-burada kimsə sənə video göstərib deyə, gəlib burdan məndən artıq əsir danışsın. Sən o işlətdiyin obyektin, yəni yerli dibli oradan sökdürərəm, yerində bir dənə bina tikdirərəm. Sən məni tanıyırsan, mən kiməm? Vay, bu kimdir? Maşını satır deyir mənə oranı. Qardaş, sən onun qiymətini bilirsən, nə qədərdir həmin obyektin qiyməti? Mənə nə bilim, bir dənə şapqalı qaqaş yaxınlaşdı. Dedi ki, belə-belə sənə bir dənə maşın verəcəklər, yəni qırıq maşın, vırıq maşın. Yəni atacaqlar da sənə konkret. Mən dedim, ay, mən bunları başqa cür tanımışam axı. Nətər olur ki, sən burada mənə belə şeylər eləyirsən. Mən ümumiyyətlə sizə demişdim ki, mənə təmiz maşın gətirin. Hə, indi başa düşdüm dostlar. İndi başa düşdüm ki, nə problemdir. Deməli, bizim problemimiz. O, qaçan mafiyalar, tiləy-miləylər. Onların mən bir dənə yaxşı başını əzim. Ondan sonra onlar görsünlər ki, bizlə belə iş eləmək olmaz. Qardaş, deməli, sənin üçün gətirdiyim maşın yüngülvari qabaqdan vurulub. Amma motorxana problemsiz. Qabaq bufer dəyişilib, bir də üstdəki kapot. Qırağında yüngülvari qırlo-murlo işlərdir ki, onlar da heç nə görünmüyüb. Hamısı yenisinə əvəz olunub. Yəni o
sənə böyük bir mənfi deyil ki, bu maşının nəsə problemi var. Maşını ümumiyyətlə sən aşağıdan düşürdün, bax, bu maşını sən gedib hardansa təzəsini alsan, 400 min manatdan aşağı sən ala bilmərsən. Bunu mən sənə 150 min manata 6 ay zəmanətlə verirəm. Qardaş, mən verirəm balıqçı rəis, kirayə qaraj adından. Yəqin ki, kirayə qarajın adını məndən çoxdan da, yəni əvvəldən də eşitmisən. Kirayə qarajın indiyə qədər pis proyekti olmayıb, özün bilirsən. Qaldı ki, o uşaq-uşaqların sözlərinə aldanma. Yəni bu maşını bilmək olmur sən nətər sürətsən. Ola bilsin getdin sıraz vurdun əzizin maşını. Təmiz maşın belə olsa, yəni bilmək olmur maşını. Yəni həyatdır. Bir də gördün çıxdılar süfə əzizlər nə bilmə, o Kamazla zadla girdilər sənə. Orada da elə yerindəcə maşının məhv oldu. Özün bilirsən nə demək istəyirəm. Mən sənə deyirəm ki, sən obyektivi alaram, sökdürərəm oranı. Üstündə bir dənə də təzələnən o obyektdən bir dənə bina tikərəm. Başa düşsən? Yəni bizlə belə danışmaq olmaz. Normal şəkildə mən sənin üçün maşını gətirəcəm. Sifariş vermişsən, maşının dediğin mənim için fərqi yoxdur. Yaxşı maşın olsun, tanınmış maşın olsun, yəni mənim oligarx stili maşınım olsun da dedin ki, məni tanısınlar. Mən də sənə bu maşını tapdım, məsləhət gördüm qardaş, verirəm sənə 150 min manata. Qabağında işləri elə görmüşəm ki, yəni təzədən heç bir fərqi yoxdur. Qaldı ki, o vuruq-muruq məsələləri, qaldı ki, o uşaq-uşaqların məsələsinə özüm həll eləyəcəm onu. Sən görürsən də mən kiməm, kimlərdənəm. Sənin üçün bir dənə xüsusi Uber maşını yığdırmışam. Bu boyda qaraj işlədir, yəni Azərbaycanda tanınmış kirayə qaraj obyektini. Ay, nəsə özüm ölüm elə bildir ki, Kamaz azadından çıxaram üstüvə, başa düşmədim tabi ki, orada bu nə qədər böyük adam ki, mən bu hiç araşdırmamışam. Amma araşdıraram, görə bu nə məsələdir. Bizim də böyük yəni, tanışlarımız adımız var, yəni belə çıxmasın, biz də nəsə eləyə bilərik. 150 min manata yaxşı deyirsən, qardaş. Əslində belə baxanda normaldır. Mən bunu düzdür, yəni şəhərdə zatda da təşdik görürəm, Cadillac versiyası, GMC-dir deyəsən. 150 minə qəşəng, bir dənə sən düşürd aşağı. Görəm bunun nəyi var, nəyi yoxdur. O rəis mənə çağırır. Qaç, tez ol. Rəis mənə çağırır, görün nə məsələdir. Buyurun rəis, buyurun. Çıraq, gəl maşını düşürdü aşağı. Özün başını çıxırdı ama maşının azaddan. Təhvil ver maşını buna. Oldu rəis, oldu. Saldıq maşını aşağı. İndi açırıq bunu, açılsın. Məlim, biraz o tərəfə çəkin, mən bunu çıxardım buradan. Süreç, əyləşə bilərsiniz, maşının içini qəşən ximçis qeylətdirmişik, tərtəmiz təmizləmişik, özüm bir-bir hər tərəfini, qırağını, detalını, zadını, hər tərəfini yəni təmizləmişəm maşının. Bir qram maşının içində ləkə, toz moz yoxdur. İstəyirsən çıxardım çölə, çöldə baxın, burada çünki görünməyəcək, işığımız biraz zəifdir. Çəkil ayna, çəkil. Buradan, bunun qırağından çıxardaq. Belə baxanda pis maşın oxşamır. Yaxşı maşındır. Yəni özüm qırağından, bucağından baxım, yəni normal olaraq üçün düzdür, o qədər yəni dərinliyini bilmirəm. Amma yəni çilikləri qəşəngdir. Qabağın zadın duruşuna bax. Vəhvəhəli maşındır, qardaş. Adam qorxur maşından həqiqətən. GMC böyük yekə yazısı. Bir dənə gözü görüm. Oturum bir dənə bunun içinə baxım. Döldən zaddan vidifasonu var. Baxaq görək maşınımız nə tərdir. İngilvarı bir dənə sürüş eləyim. Yox, çəkir. Canavardır bu. Hoppa, birinci ilə mən sürüşümü eləyim görüm, yəni həqiqətən bunun problemi çıxar yoxsa yox. 6 ay zamanət verirlər də qardaş. 160, 70. Onsuz da mən bundan artıq sürməyəcəm ki bunu. 60-70 qardaş, bundan yuxarı sürməyəcəm. Öndər polunu. Dönüş açısı görək necədir. Döndərdi, halal sənə. Bu boyda ağırlığında maşını, yəni oradan bir dəfəyə döndərdi. Əsl mafya maşındır, yəni başçı maşındır. Döndərək salaq bunun içəri. Sol tərəfə dönüş yerinə. İşığımızı yandırdıq. Döndər. Hə, so, xoşun gəldi, bəyəndim maşınıvı. Yəni sənə bundan artıq nə maşın verəcəm? Gül kimidir də qardaş, nə istəyirsən? Yəni Azərbaycanda seçilən 5-10 maşından biridir bu. GMC Yukon. Balıqçı, sən belə baxıram, düzgün danışan adama oxşuyursan. Bu maşını bir həftə sürəcəm. Bir həftə mənə gördüm problem zad yaşatmır, normal şəkildə gedir. Yəni həqiqətən də seçilən maşınlardan biridir. Gətirəcəm, adıma keçirdərsən, yəni mənə ən azından bir o 5 gün, 10 gün möhlət verməlisən ki, maşını yoxlayım.
gün. Özün də bilirsən ki, mən yalan danışan adamlardan deyiləm. 10 gündən sonra səndən görüşər inşallah. Yaxşı qardaş, yaxşı sür. 10 gün get kef elə maşınla. Ürəyin nətər istəyir sür. Gördün, problemi çıxdı, gətir mənim yanıma. Getdin. Hə, biz də gələk öz maşınımızı baxmağa. Seyhan, bu çıraq anı, çıraq. Harada da bu çıraq yoxdur ki burada. Maşını tərtəmiz yuyub mən bilən. Gəldim rəis, gəldim. Buyurun rəis, nə siz lazımdırsa köməkli eləyim. Gəl bura. Maşına bir dənə baxım özüm. Qəşəng, gül kimi. Tərtəmiz eləmişsən. Gəl bura görüm bala. Gəldim rəis, gəldim. Nə olmuşsan elə əlində? Heç nə rəis, bir dənə atma çayı aldım özümə. Bir dənə də konfet var orada, gedib konfetlə çay içəcəm. Gəl bala bu 100 manatı. Gəl özünə normal yeyib içməkdən, cipsidən, simiçkadan ürəyin nə istəyir al. Kef elə qardaş. Bundan sonra nəsə lazım olsa mənə dinən. Yaxşı? Gel. Yox rəis, çox sağ ol. Allah razı olsun. İstəmirəm. Çox sağ ol. Mən verirəm bu sənə. Gələ qoy cibvə. Gəl orada ürəyin nə istəyir al. Çox sağ ol rəis, çox sağ ol. Gedim özümə nə istəyirəm alım. 100 manatım var cibimdə. Hə, biz də vaxtında kasıb olmuşuq qardaşım. İndi də uşaqlara köməklik eləmək lazımdır. Əvvəllər pul tapa bilmirdik, bir dənə sasqa çörək yeyirdik. İndi buna va Maşını Feradoklu 06 sürürəm. Bunu çox qaraldıblar deyəsən. At birinci skorsa qara plyonkasını çox vurublar deyəsən. İçəridən sürmək olmur. Çöldən amma ləzzətlidir. 55 BB 555. Nömrələrimi də dəyişəcəm bundan sonra. Fərqli-fərqli nömrələr qoyacağam. Anca Zerkani. Oy, o səviyyədir ya dostlar bu səviyyə. Feradoklu 6-nı kurşiteri yerə sürtə-sürtə gedir. Arxada pujun yoxdur ümumiyyətlə. Pujunu çıxartmışıq. Hücunsuz gedir maşın hal-hazırda. Şəkərdəki bilmirəm, qalxar qalxmaz, onu görə biraz yoxlayaq. Maşından tüstü çıxır, yoxsa arası sürtür maşını bilmədim.